Axşamınız xeyir, YouTube kanalımın izləyiciləri. Mən sizə bugün mübtəda haqqında danışacağım. Mübtəda bildiyimiz kimi cümlə üzvündən biridir. Yəni 5 cümlə üzvümüz var ki, bunlardan biri də mübtədadır. Mübtəda cümlənin, deyərdim, ən müstəqil üzvüdür. Yəni, heç bir cümlə üzvündən asılı deyil. Cümlənin ən müstəqil üzvüdür. Mübtəda haqqında danışılan şəxsi və yaxud əşyanı bildirir. Mübtəda kim, nə, hara suallarına cavab verir. Və mübtəda ən çox da ismin adlı xalamda olan sözlərlə, söz birləşmələrlə, yəni isimlərlə, ismin birləşmələrlə ifadə olunur. Yəni, daha çox bunlarla ifadə olunur. İndi mən sizə onların hamısını bir-bir izah eləyəcəm. Yəni, ümumiyyətlə, mübtəda haqqında nələri bilməyimiz daha vacibdir. Mübtədanın əsasən bu üç suala cavab verdiyini bilməyimiz daha vacibdir, deyərdim. Deməli, kim, nə, bir də hara suallarına cavab verməyi. Deməli, mübtədanın işarəsi bir düz xəttdir bildiyimiz kimi. Mübtəda, yəni bir dənə düz xəttlə işarə olunur. Mübtədanın sualları kim, nə, hara? Deyəcəksiniz ki, hər rahatdır da, nə var ki burada, kim, nə, hara suala cavab verirsən söz, deməli, həmin söz mübtəda sayılır. Amma yox, siz çaşdıran məqamlar olacaq, mən elə həmin o məqamlara toxunmaq istəyirəm. Elə sözlər var ki, nə sualı ilə yanaşı, nəyi sualına da cavab verə bilər. Bu zaman həmin söz mübtəda sayılmayacaq, həmin söz olacaq tamamlıq. Sonra hara sualı ilə yanaşı, haraya sualına cavab verə bilən sözlər də var. Onlar olacaq, zərflik. Ona görə də siz bunları qarışdırmayın bir-biri ilə. Bax, məsələn, deyirəm ki, hərəsinə ait bir nümunə yazım. Deyirəm ki, adil əlaçıdır. Əlaçıdır xəbər. Kim əlaçıdır? Kim? Deməli, adil sözü burada kim sualına cavab verdi? Baxın, altından düz xətt seçdim. Yəni, mübtədanın işarəsi bir düz xəttdir. Adil kim sualına cavab verdi? Deməli, bu kim sualına cavab verdisə, nə olacaq? Təbii ki, mübtəda olacaq. Çünki kim sualına cavab verirsə, mübtədadır. Amma kimi, kimə, kimdə, kimdən, yəni kim formasından çıxıb başqa hallara düşürsə, bu zaman o mübtəda olmur. Ancaq, bax, bu üç dənə suala cavab verə bilməlidir. Başqa olursa, mübtəda olmayacaq. Deməli, kimə ait nümunə yazmışıq? İndi yazaq. Kitab bilik mənbəyidir. Mənbəyidir. Bilik mənbəyidir cümlənin xəbəridir. Bu səliqəsiz seçdim. Hə, bilik mənbəyidir cümlənin xəbəridir. Kitab isə burada. Buradan da qoyacaq. Deməli, aşağısında iki dənə düz xəttdə olan xəbərdir. Tək bir dənə xətt çəkilən mübtədadır. Mən sizə xəbəri burada xəttini çəkdim, onun haqqında danışmamışam. İnşallah növbəti videoda xəbər haqqında ətraflı məlumat verəcəm sizə. Hal-hazırda mübtəda haqqında danışırıq. Deməli, burada bilik mənbəyidir nə? Kitab. Gördünüz, bu kitab sözü burada ancaq nə sualına cavab verib qalıb. Başqa suala cavab verə bilmir axı, deməli, olacaq mübtəda. İndi deyirəm ki, kitab aldım. İndi baxın, fikir verin. Nə etdim? Aldım. Xəbər, cümlənin xəbəridir. Nə aldım? Kitab aldım. İndi burada bu sözü biz nə ilə yanaşı, nəyi suala cavab verə bilər də? Baxın, nə aldım? Kitab aldım. Nəyi aldım, kitabı aldım deyə bilərik. Yəni, biz bura özümüzdən, bura təsirli halın ı, i, u, ü şəkilçisini artıra bilərik. Bax, ona görə biz buna mübtəda deyə bilməyəcəyik. Gördünüz, bax, nə ilə yanaşı, nəyi suana cavab verə bildi söz. Həm nə suana cavab verə bilər, həm də nəyi suana cavab verə bilərsə, deyəcəyik ki, o tamamlıqdır. Bax, bura işarəsində qoyacam indi. Tamamlıq. Tamamlığın işarəsi necə idi? Tamamlığın işarəsi qırıq-qırıq xəttlərdir. Deməli, aldım. Nə aldım? Kitab aldım. Nəyi aldım? Kitabı aldım. Deyə bilirəmsə, onda burada kitab sözü nə olacaq? Cümlə özü kimi tamamlıq olacaq. Gördünüz? Bax, bu kitabla, bu kitabın fərqinə fikir verin. Kitab bilik mənbəyidir. Nə bilik mənbəyidir kitab? Nəyi bilik mənbəyidir deyə bilirəm? Yox.
Ama burada kitab aldım. Nə aldım? Nəyi aldım? Kitabı aldım deyə bilirəm. Deməli, əgər söz nə sualı ilə yanaşı, nəyi sualına cavab verə bilirsə, həmin söz cümlə özü kimi tamamlıq olacaq. Bax, bunu bir dəfəlik beyninizi həkk edin. Sonra, kimdə ilişməyəcək? Dedim onu, kimlə ancaq məktublar kimi işlənəcək? Başqa forması yoxdur. Amma nə, nəyi kimi də işlənə bilər? Nə, nəyi? Yəni, burada nə sualına cavab verir? Geri müəyyən təsirli halda olan sözdür də. Biz onu nəyi sualına kimi də işlənə bilərik deyə tamamlıq da deyirlər. İndi gəlin başqa bir dənə cümlə yazıram. Deyirəm ki, Bakı paytaxtdır. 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 Hara? Bakı. Gördünüz, bax, burada bu söz hara sualına cavab verir, düzmü? Ancaq hara sualına cavab verir də. Haraya paytaxtı deyə bilmərəm axı. Bakı paytaxtı hara? Yəni, bu söz ancaq hara sualına cavab verir, dayanıb, düzdür. Deməli, bu ancaq hara sualına cavab verir, dayanıbsa, deməli, bu olacaq cümlənin üzvü kimi müftada. Bax, fikir verin, müftada oldu. İndi deyirəm ki, aşağı düş. Aşağı düş. Aşağı düş deyəndə nə et? Düş. Cümlənin xəbəri. Hara düş? Aşağı düş. Haraya düş deyə bilərikmi? Bilərik təbii ki. Deməli, baxın, burada hara sözü, aşağı sözü həm hara sualına cavab verə bilər, həm də haraya sualına cavab verə bilər. Bax, bu zaman biz buna mübtəda yox. Nə deyəcək? Deyəcək ki, cümlənin zərfliyidir. Zərflik. Yer anlayışı bildirən zərflik. Zərfliyin də işarəsi dalğalı xətt altından düz xəttdir. Deməli, bu olacaq burada. Dalğalı xətt aşağısından da düz xətt. Yəni, zərflik. Gördünüz, aşağı düş. Hara düş, aşağı düş. Haraya düş, aşağıya düş deyə bilərik. Yəni, əgər söz harayla yanaşır, haraya sualına cavab verə bilirsə, o zaman o mübtəda deyil. Zərflik sayılır. Baxın, zərflik sayılır. Qalışdırmayın bunları. Hara, haraya zərflikdir. Nə, nəyi? Bu iki suala cavab verə bilən söz tamamlıqdır. Bunların mübtəda ilə heç bir əlaqəsi yoxdur. Orada sizin həmin söz nə, hara suala cavab verməsi çaşdırmasın sizi. Mübtəda ancaq və ancaq 3 dənə suala cavab verə bilər. Kim, nə, hara? Və salam, bundan başqa suallara cavab verə bilmir. Bu belə. Bax, bura kimi izah elədim sizə. İndi gəlin mübtəda ilə bağlı digər xüsusiyyətlərə baxaq. Deməli, mübtəda nələrlə ifadə oluna bilər? Baxın, mübtədanın ifadə vasitələri nələrdir? İndi mən sizə burada qısa qeyd eləyəcəm nələri. Baxın, əgər nitq hissələri ilə ifadə olunubsa, nitq hissələri. Nitq hissələri deyəndə, təbii ki, burada nədən söhbət edəcək? Nitq hissəsi deyiriksə, burada deməli, İsim, əsas nitq hissələrinə söhbət edəcəklər. İsimdən, sifətdən, saydan, əvəzlikdən, zərfdən və feildən. Deməli, burada nitq hissələrini yazdım. Nitq hissələri ilə ifadə olunubsa, nitq hissələri ilə ifadə olunubsa, necə olacaq? İfadə olunsa, olacaq mürəkkəb mübtəda. Mürəkkəb nədir? Bağışlayın, sadə mübtəda. Sadə mübtəda. Mübtəda. Yəni, cümlə özü kimi həmin mübtəda necə mübtəda olacaq? Sadə mübtəda. Baxın, bunu bura qeyd elədik belə. Nitq hissələri ilə ifadə olunsa, nitq hissələri nələrlə ifadə oluna bilər mübtəda? Təbii ki, daha çox isimlə ifadə olunacaq. Məsələn, isimlə ifadə olunmasına ait nümunə yazaq. Deyək ki, bacım evdədir. Evdədir. Bax, məsələn, mən bu xəbər hissəsinə dəyməyəcəm. Bizə əsas lazım olan şey nədir? Mübtədadır da. Mübtədanı sizə izah edəcəm ki, bu hissədən qarışdırmayın. Daha rahat olsun sizə. Evdədir. Kim? Bacım. Gördünüz, bax, kim sualına cavab verdi? Və bu mübtəda nəyə ifadə olundu? İsimlə ifadə olunub. Baxın, burada bacı isimlə ifadə olunub. Deməli, bunun qabağına yazaq. İsim. Yəni, isimlə yazaq. İsimlə ifadə olunan mübtədadır. İndi biz sifətlə ifadə olunan mübtəda yazaq. Sifətlə ifadə olunan mübtəda. Məsələn, deyirəm ki, xəstə sağalıb.
Xəstə sağalıb deyəndə sağalıb kim? Xəstə. Xəstə əslində hansı nitq hissəsidir? Xəstə təbii ki sifətdir. Çünki necə suala cavab verir? Xəstə uşaq necə uşaq? Xəstə sifətdir, sadəcə burada isimləşir. İsimləşəndə cümlə özü kimi olur mübtəda. İsimləşməsə sifət, sifət əgər isimləşmirsə, onda mübtəda ola bilmir. Burada isimləşib deyə, ismin suala cavab veribdi deyə mübtəda olacaq. Sağalıb kim? Bax burada kim suala cavab veribdi xəstə sözü olacaq mübtəda. Amma sifətlə ifadə olun. Xəstədir, mərddir, namərddir, comərddir, sonra yaşlıdır, cavandır, qocadır. Bunların hamısı sifətlə nitq hissəsidir. Yəni, onu siz qarışdırmayın. Sonra sayla ifadə oluna bilər. Təbii ki, say da, əgər isimləşərsə cümlənin mübtədası ola bilər də. Yəni, burada da yerinə eləməlidir. İsimləşməlidir. İndi baxalım, nümunə yazaq. Deyək ki, birincilər, gəldilər, yəni birinci siniflərdə söhbət edir də. Gəldilər, kim? Birincilər. Görsünüz, bax, kim sualına cavab verir? Kim sualına cavab verir? Amma birinci sıra saydı da, düzdür. Birincilər amma kim sualına cavab verir? Yəni, burada say nədir? İsimləşdi. İsimləşəndə nə olacaq? Cümlə özü kimi. Kim sualına cavab verir? Təbii ki, mübtəda olacaq da. Deməli, mübtəda burada sayla ifadə olundu, burada sifətlə ifadə olundu, burada isimlə ifadə olundu. Bütün əsas nitqlərdən ifadə olunur. İndi hamısını bir-bir deyəcəm. Burada ismi dedik, sifəti say dedik. İndi gəlin əvəzliyə baxaq. Məsələn, deyirəm ki, o bacımdır. O mənim bacımdır. Belə yazaq. O mənim bacımdır. Kim? Kim mənim bacımdır? O kim sualına cavab verdi? Gördünüz? Deməli, burada nənlə ifadə olunub bu əvəzlik? Mütləq əvəzliklə ifadə olunub. Hansı əvəzliklə? Təbii ki, şəxs əvəzliklə ifadə olunub. O, mənim bacımdır. Kim? O, gördünüz, mütləq əvəzliklə ifadə olunub. Deməli, əvəzliklə ifadə oluna bildi. Sonra zərflə ifadə eləyək. Məsələn, deyirəm ki, yuxarı qaranlıqdır. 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 Hara qaranlıqdır? Hara? Yuxarı. Haraya deyə bilərəm mi? Haraya qaranlıqdır. Yox. Ona görə bu, ancaq hara sualına cavab verib qaldığına görə deyəcək ki, bu söz nədir? Mübtədadır cümlə özü kimi. Deməli, yuxarı sözü zərfdir, cümlə özü kimi mübtədadır. Hara qaranlıqdır? Hara sualına cavab verdi. Görürsünüz, deməli, bu olacaq zərflə ifadə olunan mübtəda. Zərflə, əvəzliklə, isimlə, sifətlə, sayla. İndi gəlin feillə ifadə olunmalarına baxaq. Feilin təsriflənən formaları, yəni şəxsə və kəlmətə görə dəyişən feillər isim olmur, mübtəda olmur cümləzi kimi. İsim nədir? Mübtəda olmur cümləzi kimi. Amma təsriflənməyən formalar var idi. Məsdərdir, feili sifətdir. Bax, onlar cümləzi kimi mübtəda ola bilər. Amma feili bağlama yox ha. Feili bağlama... Nə feyli bağlama özü, nə də feyli bağlama tərkibi mübtəda ola bilmir. Onlar əsasən zəhvli olur. Yəni, feyli bağlamadır, feyli bağlama tərkiblərdir. Onlar cümlə özü kimi zəhvli olur, zəhvlik. Yəni, mübtəda olmur, onu bir dəfəlik bilin. Amma feyli sifətlə məhzlər mübtəda ola bilir. Həm tərkibləri mübtəda ola bilər, həm də özləri. Biz indi özlərindən danışacaq. Axı, biz burada sadə mübtədadan danışırıq. Sadə mübtədadan danışırıqsa, biz burada tərkibi qata bilmərik. İndi bax, deyirəm ki, oxumaq faydalıdır. Faydalıdır nə oxumaq? Görürsünüz, bax, nə sualına cavab verdi bu söz. Nə sualına cavab verdisə, deməli, nə olacaq? Mübtəda, oxumaq sözündəki maqı gördüm. Maqı da məsdər şəkildisi baxı. Deməli, bu nəyinlə ifadə olunmuş oldu? Məsdərlə. Deməli, burada oxumaq sözü məsdər olduğuna görə məsdər. Maqmət şəkildisi, məsdər şəkildisi daxil. Məsdərlə ifadə olunduğuna görə deyəcək ki, bu mübtəda nə ilə ifadə olunub? Təbii ki, məsdərlə ifadə olunan mübtədadır. Bir dənə də feili sifət aid nümunə yazaq. Məsələn, deyirəm ki, oxuyanlar onlardır. Onlardır. Kim? Oxuyanlar. Bax, burada an ən şəkildisini gördüm. Baxın, burada an ən şəkildisi varsa, feili sifətin şəkildisidir. Deməli, oxuyanlar onlardır. Kim? Kim onlardır? Oxuyanlar. Deməli, burada oxuyanlar kim sualına cavab verir? Fikir verirsiniz.
Deməli, burada kim suala cavab veribsə, bu mübtədadır. Bəs isə mübtəda nə ilə ifadə olunub? Nə deyəcək? Deyəcək ki, feili sifətlə. Baxın, feili sifətdir, saydı, sifətin özüdür. Bunlar isimləşəndən sonra ismin suala cavab verə bilir. İsmin suala cavab verdiyi anda mübtəda ola bilər. Yəni, isimləşməsə, bunlar mübtəda ola bilmir. Deməli, oxuyanlar. Kim? Amma oxuyan uşaq desəm, hansı uşaq? Onda oxuyan sözü olacaq. Təyin cümlə özü kimi. Amma burada oxuyanlar onlardır. Kim onlardır? Onlardır xəbər. Kim? Oxuyanlar. Kim sonra cavab etsə, nə desin? Cümlə özü kimi təbii ki, mübtəda olacaq. Deməli, fikir verin. Nə ifadə olunur? Buna feili sifəti də yazaq. Feili sifət. Bax, burada fısı yazdım. Biraz pis alınsa da görə bilərsiniz. Feili sifətlə. Deməli, sadə, nitqisələrlə ifadə olunan mübtədalar sadədir quruluşsa. Nitqisələr deyəndə hansılar nəzərdə tutur? İsim, sifət, say, əvəzlik, zərf. Feilin içərisində də hansılar? Təbii ki, məsdər və feili sifət. Bax, feilin içərisində cümlə üçün mübtəda ola bilənlər hansılardır? Məsdərlə feili sifətdir. Əgər bunlar ikisi varsa, yəni tərkib deyillərsə, onlar quruluşsa sadə mübtəda sayılır. Sadə mübtədalar bunlardır. Sonra, indi gedək mürəkkəb mübtədaların izahına. Mürəkkəb mübtədalar nə ilə ifadə olunacaq? İndi gəldi onları da yazaq. Deməli, mürəkkəb mübtədaları yazıram indi. Bunlar nə ilə ifadə oluna bilər? Söz birləşmələri ilə. Söz birləşmələri. Söz birləşmələri, uşaqlar, feili birləşmədə ola bilər, ismi birləşmədə ola bilər. Mən buna yazım, ismi birləşmələr yazım da. Ən yaxşısı belə yazım. Yəni, söz birləşmələri deyəndə burada ismi birləşmələr də ola bilər. İsmi birləşmələr. İsmi birləşmələr deyəndə ikinci, üçüncü növ təyini söz birləşmələrini nəzərdə tutur. Bir də feili birləşmələr. Feili birləşmələr də nələrdir? Feili birləşmə bərabərdir tərkibə. Tərkiblərində hansı olar? Bayaq demişdim. Təbii ki, məsdər tərkibindən feili sifət tərkibi cümlə özü kimi mübtəda ola bilər. Deməli, feili sifət, feili birləşmələr, birləşmələr. Deməli, bunlar, yəni söz birləşməsindən ifadə oluna bilər deyəndə, bu həm ismi birləşmələrdir, yəni ikinci, üçüncü növ təyini söz birləşmələrdir, bir də feili birləşmələr. Feili birləşmələrdən nə olacaq? Məsdər, bir də məsdər tərkibi. Feili birləşmə bərabərdir tərkibə. Yəni, yalnızda qalsın. Bunlar eyni şey demək olar ki. Feili birləşmə bərabərdir tərkib. İndi mən bura məsələn məsdər tərkibi yazsam, ilişib qalmıyor. Çünki feili birləşmə ilə məsdər tərkibi eyni və yaxud feili sifət tərkibi eyni şeydir. Birləşmə tərkib eyni anlaşdı. Məsdər tərkiblərlə ifadə olunacaq. Bir də nə? Bir də var idi. Feili, sifət tərkibləri. Deməli, baxın. Söz birləşmələrlə ifadə olunanda hansı, nəyə ifadə olunacaq? Ya feili birləşmələrlə, ya da ismi birləşmələrlə. Yəni, ikisindən ifadə oluna bilər. Feili birləşmələrə nələr daxildir? Feili birləşmələrə daxildir məsdər tərkibləri, bir də feili sifət tərkibləri. Feili bağlama tərkibləri mübtəda ola bilmir. Feili bağlama tərkibi, feili bağlama zərfli olur cümlə özü kimi. İndi gələk, bundan başqa nə ola bilər? Mürəkkəb adlar. İndi gəlib baxaq. Bunlarla ifadə olunan cümlələr yazaq. Deməli, mürəkkəb adlar, söz birləşmələri, bunlarla ifadə olunan mübtədalar necə olacaq? Quruluşsa mürəkkəb. Deməli, bunlar necə olacaq? Həm bu, həm də bu. Bunlar olanda necə olur? İşarəsini buradan qoyaq, yazaram bura. Mürəkkəb, mübtədalar. Baxın, işarəsini qoydum. Yəni, bu ikisi olanda olur mürəkkəb, mübtəda. Mürəkkəb mövcuda. İndi gəlin baxaq. Söz birləşmələrlə ifadə eləyək. Məsələn, deyirəm ki, dağ havası xeyirlidir.
havası xeyirlidir. Nə xeyirlidir? Nə? Xeyirlidir nə? Dağ havası. Dağ havası bu, burada iki dənə söz bir yerdə bir suala cavab verdi. Biz də bilirik ki, sı-sı sözü nədir? Mənsubiyyətdir. Mənsubiyyət varsa, bu tərəfində nə var bunu? O da izah eləmişdim. Yiyəlik var. Yiyəlik var, amma dağın havası yazılmayıbdır. Yəni, qeyri-müəyyən yiyəlikdir. Yiyəlik siliblər orada şəkildisin elə bil. Yiyəliyi yoxdursa, mənsubiyyəti varsa, ikinci növ təyin söz birləşməsidir. Həm yiyəliyi, həm də mənsubiyyəti bir yerdə işlənibsə, onda üçüncü növ təyin söz birləşməsidir. Deməli, burada nəyindən ifadə olunub? Mənsubiyyəti var, sı-sı-sı həmişə mənsubiyyəti demişdim orada. Deməli, mənsubiyyət var, bu tərəfində də qeyri-müəyyən yiyəlik var. Bu olacaq ikinci növ təyini, ikinci növ təyini. Söz birləşməsi. Deməli, bu nə ilə ifadə olunub? İkinci növ təyini söz birləşməsindən ifadə olunan mübtədadır. Quruluşlar necə olacaq? Mürəkkəb. Sonra üçüncü növ yazaq. Məsələn, deyirəm ki, məktəbin həyəti səliqəlidir. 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 Hara? Məktəbin həyəti. Burada baxın, yiyəlik də var. Burada i, mənsubiyyət. Yiyəlik və mənsubiyyəti hər ikisi varsa, deməli, bu üçüncü növ təyini söz birləşməsidir. Üçüncü növ təyini söz birləşməsidir. Deməli, mübtəda burada nə ilə ifadə olunub? Üçüncü növ təyini söz birləşməsindən. Bəs burada nə ilə ifadə olunmuşdu? İkinci növ təyini söz birləşməsindən. Və ikinci, üçüncü növ təyini söz birləşməsi nə hesab olunur? İsmi birləşmələr. Deməli, bunlar ismi birləşmələr hesab olunur. Sonra gəlin indi feili, mürəkkəb adlarla ifadə olunan ait nümunə yazaq, feili birləşmələrə aid olanı sonra yazarıq. Deməli, baxın ismi birləşmələri, ismi birləşmələrə aid olanlar nədirsə bura yazıram. Nə idi ismi birləşməyə aid olan? İkinci və üçüncü növ təyini söz birləşmələri. Bax, bunu da bura qeyd elədim ki, sizin üçün daha rahat olsun. İkinci, üçüncü növ təyini söz birləşmələri ismi birləşmələrdir. Feili birləşmələr də məsələ, feili sifət tərkibləri. Məsələ və tərkibi və feili sifət tərkibi. Mürəkkəb adla ifadə olunsun. Məsələn, deyirəm ki, Mikayıl Müşfiq ən çox sevdiyim şairdir. Şairdir. Kim? Kim şairdir? Mikayıl Müşfiq. Mikayıl Müşfiq burada nə olacaq? Mürəkkəb ad olacaq. Deməli, burada mübtəda necə mübtədadır? Mürəkkəb mübtədadır. Niyə? Çünki biz demişik axı, söz birləşmələri ilə mürəkkəb adlarla ifadə olunan mübtədalar quruluşda necə olacaq?